Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda Ləvəngiyə yaxın ərazidə yerləşən 3 sotda 4 otaqlı kupçalı həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Ləvəngidə asfaltdan mərkəzi yoldan piyada bir 3-4 dəqiqəlik məsafədə. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə bir iki maşın daxil ola bilir. Həyətdə əlavə ümumi sanitar qovşaq da tikilib, sadəcə təmirsizdirsi. Qaz, su, işıq fasiləsizdir. Evin hər tərəfi yaşayış evləridir. Çəkilişdən açıq aydın görsənir. Daxil olaq evimizə. Evə daxil olan kimi bura bizim koridorumuz. Kombi burada quraşdırılacaq. İlk öncə başlayaq qonaq otağından. Bura bizim qonaq otağımız. İşıq sistemi, elektrik sistemi burada yığılıb. Mətbəximiz isə burada yerləşir. Hörmətli dostlarımız, təmirdən sonra yaşayış olmayıb. Bura isə bizim ən kiçik otağımız, uşaq otağı. Bura isə yataq otağı. Bu da bizim digər yataq otağımız. Burada ümumi sanitar qovşaq. Ayaqaltı istipoldur. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan, Ləvəngiyə yaxın ərazi, mərkəzi yoldan avtobus dayanacağından 3-4 dəqiqəlik məsafədə 3 sotda kupçalı xüsusi mülkiyyət həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir. Qiymət 78 min manat.